Salam, hər vaxtınız xeyirli olsun, hörmətli izləyicilərimiz. Xırdalanda belə bir üç otaqlı misalçıda çıxıb, Təbriz Maçının yaxınlığında. Belə bir həyəti var. Ev tam təmir olunub, qazı, suyu, işığı çəkilib hamısı. Kürsülü evdir, gördüyünüz kimi. Daxil olur evə. Evə daxil olan kimi bura evin sanuzelidir. Aksesuarlar da qoyulub. Bura evin zalıdır. Kombi xəttləri çəkilib. Bu evin ikinci otağıdır. Bu evin qiyməti 36 min manatdır. Real alıcılara indirim olacaq. Bu da evin üçüncü otağıdır. Tam təmirli. Bura mətbəx idi. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın.